Salam hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə Xırdalan şəhəri texnikumun yaxınlığında qaynacağa yaxın, məktəbə yaxın ümumi sahəsi 54 kvadrat olan bir otaqdan iki otağa düzəlmiş təmirli mənzil təqdim edirik. Mənzil 12 mərtəbəli binanın 12-ci mərtəbəsində yerləşir. Kombi xəttləri çəkilib. Burada balkonudur. Qiymətlə çox münasibdir. Bir otaqdan iki otağa düzəlib. Təmirdən sonra yaşayış olmayıb. Binanın lifti işləyə vəziyyətdədir. Binada qaz var. Bina tam yaşayışlı binadır. Burada ikinci otağa düzəlib. Pridelko olunan otaqdır. Pəncərəlidir. Geniş otaqdır. Çox gözəl bir evdir, qiymətinə görə çox sərfəli bir evdir. Sanitar qovşağıdır, işləyə vəziyyətdə. Və burada mətbəxidir. Belə bir mətbəxi var. Mətbəx dəhlizdə yığılıb. 54 kvadrat bir otaqdan iki otağa düzəlmə. Mənzilin qiyməti 45 min manatdır. Ətraflı məlumat almaq üçün 055-070-375-25 sayılı telefonla əlaqə saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.